Bazar Store'un dəstəyi ilə jurnalistlər üçün COP29 və media təlimi keçirilib. Bazar Store Marketlər Şəbəkəsinin dəstəyi, Azərbaycan Jurnalistlər Şəbəkəsinin təşkilatçılığı ilə media nümayəndələri üçün COP29 və media təlimi baş tutub. Yaxın günlərdə ölkəmizdə keçiriləcək dünya əhəmiyyətli beynəlxalq layihənin işıqlandırılmasında medianın rolunun böyük olduğu qeyd olunub. Keçirilən təlimdə ekoloji problemlər, dünyanın yaşadığı iqlim böhranı müzakirə edilib. Eyni zamanda bu istiqamətdə materialların hazırlanmasında jurnalistlərə lazım olan informasiyaların mahiyyətindən danışılıb. Həmçinin ətraf mühitin qorunmasında dövlət və özəl qurumların üzərinə düşən öhdəliklərdən, həyata keçirilən korporativ sosial məsuliyyət layihələrinin əhəmiyyətindən söhbət açılıb. Təlimin sonunda iştirakçılara onlayn sertifikat, yaşıl və sağlam dünyanın simvolu kimi dipçəkdə gül hədiyyə olunub. Qeyd edək ki, Bazar Store daim ekoloji layihələrə öz dəstəyini göstərib. Müxtəlif dövrlərdə Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə birgə Bir Ağac, Min Nəfəs, Tullantıları Tinklərə Dəyiş layihələrinin reallaşmasında yaxından iştirak edib.